Azərkeşlər mən başa düşürəm ki, kişilər də olur, qadınlar da olur, uşaqlar da. Azərkeşlərimiz nə bilmək istəyirlər sizin haqqınızda? Onu hər halda azərkeşlərdən sorsanız daha yaxşıdır. Çünki hər insanı bir sual maraqlandırır, hər azərkeşi bir sual maraqlandırır. Məsələn? Ola bilər, mən deyərdim ki, oğlanları harısa maraqlandırır, mən necə məşğul olam, nətər bu nailətə yüksəlmişəm. Bəlkə qızları maraqlandırır, mən evliyəm, ya subayam. Yəni bu, azərkeşdən asılı da. Evlisiz yoxsa subaysız? Mən hələ subayam, nişanlıyam belə deyək. Nişanlısınız? Bəli. Bəli, siz, mən sizə baxıram, yəni bilirəm ki, sizə indi... Siz pəhləvansınız da, siz elə deyilmə, siz rəsmən pəhləvansınız. Yəni, bu özü ki, Azərbaycan qədim ənənəsidir, əvvələr zorxanalar olub, əvvələr toy bayram şənliklərində hətta biraz belə yarışmalar olardı ki, özü qüvvəni sınamaq üçün. Amma siz olub pəhləvan üçün, mən deyərdim, mənim boydasınız, məndən də arıqsınız. Bizdən əgər əvvəllər o pəhləvanlar olurdu, amma onlarda çək dərəcəsi olmurdu, amma indi... Biz müasir pəhləvanları, bizdə çəki dərəcələri var, yəni bizdə 7 çək dərəcəsi var, 55 kilogramdan başlayır, 55, 60, 66, 74, 84, 96, bir də 120. Mən özüm 66 kilogram çək dərəcəsində güləşirəm, iştirak edirəm. Bu bölünüb də belə çək dərəcəsindəndir. Amma yəni siz özünüz baxanda, yəni bir profesional gözlə, çəkisinə görə deyə bilirsiniz ki, müəyyən eləyə bilirsiniz ki, mən bunun arxasını yerə çırpa bilərdim. Əlbəttə, çəki vacib elementdir. Bu, hər yarışdan bir gün qabaq, güləşməzdən bir gün qabaq bizdə çəki olur və əgər 66 kilogramdan 100 qram çox olsan, sən artıq yarışa buraxılmırsan. Ona görə bütün idmançılar çəkin təhvil verəndə 66-dan az ola bilərsən, ancaq çox ola bilmərsən. O güləşən vaxtı fən tətbiq eləyəndə rəqib və müqavimət göstərir. Əgər onun çəkisi 66 kilogramdırsa, müqavimət zamanı, müqavimət göstərirsə, o 2 qat artır. Yəni 120-130 kiloya bərabər olur da. Amma 90 kilogramınki də artır. 90 kilogramdır. O da sizə bəbəldə göstərir. Söhbət profesional idmandan gelir. Profesional idmançı da hər halda adi insandan düzgün müqamət göstərər. İndicə bizdə monitorda göstərirlər Azərbaycanın bayrağının qaldırması. Ürəyimizdən keçirmi ağlama o Azərbaycan himni səslənəndə, o sizə verəndə qızıl mükafatı, qızıl medalı keçir ürəyimizdən? Valla, deyərdim ki, belə göz yaşlar tökə bilməsəkdə ancaq içərdən ağlayır. Əlbəttə ki, bu sevinç həyəcandan irəli gəlir. Hər bir idmançı o birini yerə bayraq yüksələndə, himn səslənəndə onun ən çox o şərəfisi duyduğuna görə bir də o çəkdiyi əziyyətlər bu yarış öncəsi, yarış hazırlıq dövründə çəkdiyi əziyyətlər gözün qabağına gəlir və o sevinir ki, bu əziyyət yerdə qalmadı. Mən bilirəm ki, bu Azərbaycanın güzəşt fizirasiyasında çox böyük nailiyyədir. Bütün Azərbaycan üçün olduğu kimi heç şübhəsiz ki. Və biz də təşəkkür edirik. Yəni, həqiqətən də sizin zəhmətiniz hədər getmir, yerdə qalmır və sizin qələbəmiz sözün əsl mənasında Azərbaycan qələbəsidir. Fərid Mansurov, çox sağ olun.